Azərbaycan Milli Elmlər Akademiyasında Konstitusiya və Suverenlik ilinə, Vətən müharibəsində qazanılmış zəfərin 5-ci il dönümünə və Azərbaycan Milli Elmlər Akademiyasının təsis edilməsinin 80 illiyinə həsr olunmuş Azərbaycan Milli Elmlər Akademiyasının institutlararası komandalarının mini futbol yarışmasının açılış mərasimi keçirilib. Əvvəlcə Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Tədbiri giriş sözü ilə açan Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti akademik İsa Həbibbəyli qeyd edib ki, bugün Azərbaycan xalqı öz taleyinin əsl sahibidir. Milli birliyimiz, ordumuzun qüdrəti və dövlət rəhbərliyinin qətiyyətinin nəticəsində işğal altında olan torpaqlarımız azad olub, ədalət bərpa edilib. AMIA rəhbəri bildirib ki, Prezident İlham Əliyevin uzaq görən və prinsipial siyasəti sayəsində Azərbaycan regionda sülhün, sabitliyin və əməkdaşlığın əsas təminatçısına çevrilib. Ölkə başçısının rəhbərliyi ilə həyata keçirilən ardıcıl islahatlar və beynəlxalq səviyyədə qazanılan nüfuz sayəsində ölkəmiz bugün qlobal miqyasda mühüm proseslərin fəal iştirakçısı, etibarlı tərəfdaşı və aparıcı təşəbbüskar dövlətlərdən biridir. Akademik İsa Həbibbəyli vurğulayıb ki, alimlərimiz dövlətimizin başçısının bu yüksək etimadını elm və təhsilin davamlı inkişafı, gənc nəslin milli mənəvi dəyərlər ruhunda formalaşması istiqamətində daha böyük əzmlə doğrultmaq iqtidarındadır. AMIA-nın prezidenti futbol turnirinin alim və mütəxəssisləri həm elmi, həm də idman ruhunda birləşdirdiyini qeyd edərək, yarışda iştirak edən bütün komandalara uğurlar və ədalətli mübarizə arzulayıb. Açılış mərasimində bildirilib ki, Konstitusiya və Suverenlik ili çərçivəsində həm Vətən müharibəsində qazanılmış zəfərin, həm də Azərbaycan Milli Elmlər Akademiyasının 80 illik yubileyinin eyni zamanda qeyd olunması dərin rəmzi məna daşıyır. Turnir elm və idman dəyərlərinin vəhdətini əks etdirən bir hadisə kimi qiymətləndirilib. Sonda iştirakçı komandalarla xatirə şəkli çəkilib və turnirə start verilib. Rəmzi olaraq açılış zərbəsini akademik İsa Həbibbəyli vurub.